Dəyərli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. TikTokda mənim adıma pul yığılır. Buna inanmayın. Xəbər verilir ki, bu barədə sosial media hesabında əməkdar artist Tahir İmanov paylaşım edib. O əlavə edib ki, bu dələduzluqdur. Sizdən xahiş edirəm ki, belə şeylərə inanmayın. Tahir İmanov video çağırış zamanı hüquqi mühafizə orqanlarına da səslənib. Bu məsələnin hüquqi əksini tapmasını rica edirəm. Əməkdar artist qeyd edib ki, əgər həqiqətən kiməsə müraciət etmək istəsə, Planet Parents Baku official səhifəsindən edə bilər. Digər səhifələrdən müraciətin bilin ki, ya süni intellektdir, ya da dələduzluqdur və ya yalandır.